Salam dostlar, bugün sizlere yatırımsız yeni bir pul kazanmak sistemi tanıtacağım. Demek dostlar, bu oyundur. Oyunu yüklədikdən sonra size böyle bir ərazi verir. Bu ərazi içinde bir nöqtə göstərilir. Hal-hazırda mən orada bir ağacım var. Hemen ağacın üstüne bastıqda belə bir yer gəlir. Burada bir il müddətinə toxum alıram pulsuz şəkildə. Ve ağacı böyüdürəm. Ağac her 24 saatten bir 4 coins verir mənə. Bu ise 1 dollar demektir. 7 dollar olduqda, yani 30 coins yığdıqda, yani bir hafta sonra siz 7 doları öz hesabınıza çıxarış edə bilərsiniz. Sadəcə etməli olduğunuz şey 24 saatdan bir gələrək buradakı almaları yığmaqdır. Ve bir haftanın sonunda siz pulunuzu çıxarış edə bilirsiniz. Pul çıxarışı üçün burada hədiyyə qutusu kimi olan işarənin üstünə basırsınız. Gördüğünüz için burada yazılıb USDT adresi kopyalayın, yapıştırın. USDT adresi buraya kopyalayıp yapıştırırsınız. Həmçinin nömrənizi bura daxil edirsiniz, qeydiyyat nömrənizi ve USDT adresinin düzgünlüğünü təsdiq etmək üçün screenshot edərək adresi bu hissəyə yükləyirsiniz. Bu kadar dostlar. Suallarınız olarsa R qisminə yazın. Sayt tam yatırımsızdır. Heç bir vəsait ayırmağınıza ehtiyac yoxdur. Hər hansı suallar yaranarsa da mənimlə əlaqə çəkməyinizə heç bir problem yoxdur. Bu qədər dostlar. Sağ olun, salamat qalın.